Ötən il COVID pandemiyası şəraiti səbəbindən onlayn keçirilən Berlinale bu il Berlində hər zamanki yerində başladı. Artıq şəhərdə festival atmosferini hiss etmək olur. Bu il 72-ncisi təşkil olunan festivalın açılış mərasimi 10 fevral tarixində ənənəyə sadiq olaraq Berlinale Palasda keçirildi. Qırmızı xalça üzərindən keçən festival təşkilatçıları, münsiflər heyəti üzvləri və məşhur ulduzlar festivalın açılışında iştirak etdilər. Festivalın bu ilki açılış filmi Francis Ozun Peter Von Kant filmi oldu və bu filmdə daxil olmaqla bu il müxtəlif kateqoriyalarda ümumilikdə 256 film göstəriləcək. Müsiflər heyəti hər il olduğu kimi bu ildə 18 filmin içindən qızıl və gümüş ayı mükafatlarının qaliblərini təyin edəcəklər. Bu ilkin şorlardan biri olan Rusika Hamakuchinin Drive My Car filmi isə Bu il Akademiya mükafatı, yəni daha çox tanınan adı ilə Oscar mükafatı üçün yarışacaq. Berlinale ötən ilki onlayn festivalın ardından bu il COVID şərtləri şəraitində keçirilə və bu il Berlin buna tam hazırlıqlıdır. Almaniyada hökm sürən sərt pandemiya qaydalarına nəzər alsaq, 3-cü doz vaksinə olmayanlar COVID testi vermədən heç bir məkana buraxılmır. Bunu nəzərə alaraq film nümayişləri və digər tədbirlərin keçirildiyi məkanların qarşısında səyyar test avtobusları quraşdırılmışdır. Həmçinin bu il məsafəni qorumaq məqsədi ilə kinozalların yalnız 50% üçün bilet satışı açıqdır və tədbirlərin bir çoxu tamaşaçılar üçün onlayn şəkildə keçirilir. Filmlərdən əlavə, festival çərçivəsində bəziləri pulsuz olmaq üzrə bir neçə sərgi də öz qapılarını qonaqların üzünə açır. Bunlardan əlavə bu il festival tərəfindən Berlinale Talents adı altında toplaşmış gənc rejissorlar üçün xüsusi proqramlar da var. Bu ilki beynaləriya 20 fevralda təşkil olunacaq Qala gecəsində qaliblərin açıqlanması və bağlanış mərasimi ilə sona çatacaq. Sinema, pospana, pospana, pospana.